Soyqırım və ya genosid Yunan və Latın dillərində nəsli öldürürəm anlamında iki sözün birləşməsindən əmələ gəlib və etnik, irqi, dini və ya milli qrupun düşünülmüş və sistematik şəkildə tam və ya qismən məhv edilməsidir. Soyqırımı cinayətinin qarşısının alınması və cəzalandırılması haqqında konvensiyaya görə soyqırım yalnız beynəlxalq hüquq üzrə BMT-nin mahiyyətinə və məqsədlərinə zidd sivil dünya tərəfindən cinayət hesab olunan cinayət hesab edilmir. Həmçinin bütün tarixi dövrlərdə soyqırım bəşəriyyətin amansız böyük itkisi sayılır. Bütün bunları bilərək isə bugün özünü sivil və demokratik dövlətlər sayan bir çox qərb dövlətlərinin tarixində soyqırım törədən dövlət damğası var. Və bu soyqırım cinayətləri hələ də Fransa kimi qərb dövlətləri tərəfindən müstəmləkə altında saxladıqları ölkələrdə baş verməkdədir. Tarixində soyqırım törədən ölkə damğası olan Fransa da o Fransadır ki, bugün Ermənistanın terrorçu qüvvələrini dəstəkləyir. Əl-Cəzairdə, Mərakeşdə, Ruandada və s. Afrika ölkələrində törətdiyi kütləvi soyqırımlar azmış kimi indi də Ermənistana yardım adı ilə Güney Qafqazda özünə yer etmək fikrində idi. Amma fikrində idi. Azərbaycanın Qarabağda başlatdığı antiterror əməliyyatlara və bu əməliyyatlardan sonra Qarabağda yaşayan erməni əsilli insanlara Azərbaycan dövlətinin onun vətəndaşı olması təklifini irəli sürənə, Qarabağın erməni əsilli sakinlərinə humanitar yardımın göndərilməsinə qədər. Bütün bunlardan sonra Güney Qafqazın qapıları da, elə pəncərələri də Fransanın üzünə bir dəfəlik bağlandı. Bugün Qarabağın erməni əsilli sakinlərinin Qarabağdan köçü kütləvi şəkildə davam etsə də, onların bu köçü heç bir baskı altında qalmadan könüllü baş verir. Azərbaycan ona tam hüquqlu Azərbaycan vətəndaşı olmağı təklif etsə də, o Azərbaycan ki, Ermənistandan fərqli olaraq burada müxtəlif millətlərin və xalqların nümayəndələri dostluq və qardaşlıq şəraitində yaşayır. O cümlədən ermənilər də. 2021-ci ilin statistik göstəricilərinə əsasən onların sayı 120.700 nəfərdir. Bugün Azərbaycanda yaşayan bütün xalqların, millətlərin nümayəndələrinin hamısı Azərbaycan vətəndaşıdırlar. Bəs Ermənistanda nə qədər Azərbaycan türkü yaşayır? Sıfır. Çünki Ermənistanın Azərbaycan türklərinin hamısı ölkədən deportasiya olundu, etnik təmizləmə aparıldı. O deportasiyaları idi əsl soyqırım, hansı ki, 20-ci əsrin əvvəllərində Naxçıvanda, Bakıda, Qubada və Azərbaycanın digər bölgələrində baş vermişdi. Bugün Azərbaycanın onlara təklif etdiyi vətəndaşlıq təklifini qəbul etməyib, rahatlıqla, heç bir əngəllə üzləşmədən Qarabağdan ermənilərin köçünü Qarabağda yaşayan erməni əsilli xalqa qarşı dırnaqarası soyqırım adlandıranlar doğrudan əsl soyqırımın nə olduğunu bilmirlər, bilmirlərsə xatırladaq. Budur mu soyqırım? Yoxsa ki bu? Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu ümumi mənada isə götürdüyü də Azərbaycan xalqı, Azərbaycan dövləti ermənilərə tarixin ən ağır dərsini vermişdir. 44 günlük vətən müharibəsi, ondan sonra baş verən hadisələr, eləcə də son keçirilən antiterror əməliyyatı təkcə işğalçı Ermənistan Respublikasına, onun Azərbaycan ərazilərində yaratdığı kukla rejimə, terrorçu separatçılara deyil, həm də Ermənistanı və terrorçuları uzun illər ərzində öz maliyyə imkanları ilə və digər cəhətlərdən dəstəkləyən ümumdünya erməni lobbisinə vurulmuş ən ağır zərbədir. İndi ermənilər aydın şəkildə başa düşürlər ki, eləcə də xaricdəki erməni lobby təşkilatları aydın şəkildə başa düşürlər ki, onların uzun illər maliyyə sərf etdikləri bu ideya boş imiş, fiyaskoya uğramışdır və bunu Azərbaycan dövləti öz gücü hesabına etmişdir. Və məhz uzun illər sərf etdikləri dırnaq arasında desək, zəhmətin nəticəsini görməyən xaricdəki erməni diasporasının nümayəndələri, eləcə də Ermənistandakı bəzi qüvvələr ciddi cəhdlə Azərbaycanın Qarabağ regionundan ermənilərin Ermənistana könüllü köçünü soyqırım və ya deportasiya kimi təqdim etməyə cəhd göstərirlər. Bununla da onlar əslində gələcəkdə hansısa sərsəm iddialar irəli sürmək üçün əsaslar qazanmağa çalışırlar. Amma beynəlxalq hüquqda həm soyqırımın, həm deportasiyanın
bəlli tərifi vardır, bəlli qaydaları vardır, bəlli xarakteri vardır. Və ermənilərin bu cür əsassız təbliğatı heç bir halda baş verən prosesləri soyqırım və yaxud deportasiya kimi xarakterizə etməyə imkan vermir. Diqqət yetirsək görərik ki, dünyada normal, özünə hörmət edən hər hansı bir dövlət, hər hansı bir siyasi təşkilat da bugün baş verən proseslərlə əlaqədar söz gedən ifadələri işlətmir. Azərbaycanın Qarabağ regionunda yaşayan ermənilərin özlərinin də dəfələrlə artıq etiraf etdikləri kimi onlar könüllü şəkildə Ermənistanı üst tuturlar. Bəzilərinin də etiraf etdiyi kimi onların bir qismini də Qarabağdakı terrorçu rejim buna məcbur edir. Azərbaycan dövləti isə özünün xoş münasibətini dəfələrlə cənab prezidentin dili ilə ifadə edib, cənab prezident Qarabağda yaşamaq istəyən, əli azərbaycanlıların qanına batmamış, dinc erməni sakinlərinin Azərbaycan vətəndaşlığını qəbul edərək, Azərbaycan qanunlarına tabi olaraq burada yaşamasının mümkünlüyünü elan edib. Və bir neçə gündür ki, artıq Xankəndidən Laçına, oradan da Ermənistana gedən yolda tıxaclar yaranıb. Könüllü köç edən əhalinin humanitar təminatının həyata keçirilməsi üçün, saatlarla tıxaclarda gözləyən ermənilərin qida və su ilə təchiz olunması üçün Azərbaycanın müvafiq qurumları addımlar atır və bütün dünyada bunun şahididir. Dünyanın heç bir yerində, tarixin heç bir dövründə hansısa millətə qarşı soyqırım siyasəti həyata keçirmək istəyən dövlət və yaxud deportasiya siyasəti həyata keçirmək istəyən dövlət köçmək istəyən, getmək istəyən əhalini bu şəkildə qidalarla təmin etməyib, onlara qalaraq ölkənin vətəndaşlığını qəbul edə biləcəklərini təkidlə söyləməyib. Qarabağın erməni əsilli sakinlərinin kütləvi köçünün etnik təmizləmə olmadığını dəfələrlə Ermənistanın baş naziri Nikol Paşinyan da söylüyür. Amma görünür bu qərbin və Ermənistanın terrorçuları dəstəkləyən qüvvələrinin ürəyindən olmadığından İrəvanda kütləvi çaxnaşmalar yaradır, Ermənistan hakimiyyətindən Qarabağdakı əməliyyatlara müdaxilə etməyi tələb edirlər. Amma deyəsən, 30 ilə yaxın bir işğala son qoyub tarixi qələbə qazanan o dəmir yumruğu unudurlar. Unudurlar ki, o dəmir yumruq yerindədir. Xanım Xatun, Çingiz Qədimli, Qafqaz TV.